ağır iş rejimi, problemlər sağlamlığımızda, psixologiyamızda izlər buraxır və bu şərtlər altında xoşbəxt olmaq o qədər də asan iş deyil. Əsəbdən, gərginlikdən qurtulmağın ən sağlam yollarından biri də yoqadır. Bəli, və elə Qahirədəki məşhur Əsar Parkında bir qrup yoga sevərlər koronavirus pandemiyasının gərginliyinə azad olmaq üçün gülməyə üstünlük veriblər. 20 ildir Qahirədə yaşayan 57 yaşlı tərimçi Uti Devika gülüş yoga seansına rəhbərlik edir, insanları gülməyi öyrədir. Çox depressiya, çox narahatlıq varsa gülüş bir neçə dəqiqə ərzində biokimiyanı dəyişdirir, deyən təlimçi seans ərzində bir zarafata gülən kimi davranmaq və ya rəqs etmək, alqışlamaq kimi müxtəlif hərəkətlərdən istifadə edir. İştirakçılar da bildiriblər ki, səbəbli ya səbəbsiz gülmənin heç bir fərqi yoxdur. Onların hər ikisinin təsiri eynidir. Gəlin, biz də bərabər güləyik.